Xüsusi təyinatlı qüvvələrin polkovnik leytinantı Murad Telmanoğlu Mirzəyev. Biz bugün Azərbaycanın milli qəhrəmanından danışacağıq. O Muraddan ki, 14 yaşından vətənə xidmət etmək üçün doğulub boya başa çatdığı Sabirabad rayonunun Muğan Gəncəli kəndindən ayrılır və yollanır Bakıya. Muraddan danışmama bala qutarmaq olmaz. Səncə hamıya həyatdan vacib olan can sağlığı edirəm, ailə xoşbəxtliyi arzu edirəm. Hər kəsin tutduğu işdə də müvəffəqiyyətlər arzu edirəm. ...1994-cü ildə təhsilini fərqlənmə ilə bitirən Murad Türkiyə Ali Hərbi Quru Qoşunları Məktəbinə daxil olur və 1998-ci ildə bu məktəbi də mod atıcı ixtisas üzrə müvəffəqiyyətlə bitirir. O vaxt ki, mərhum prezident Türkiyənin Süleyman Demirel şəxsən özü ona diplom hədiyəsində qılınc hədiyə verdi. Ondan sonra gəldi Azərbaycana, burada hərbi fəaliyyətinə başladı. 8 xarici ölkədə təhsil alıb, 5 xarici dil bilirdi. Ən başlısı Amerika kimi nəhəng bir ölkədə Ranger kursunu keçdi. Hələ orada olan zabitlər, bunun qrupda olan zabitlər, müəllimlər o vaxt buna çox heyranlıq aparırdılar ki, yəni Azərbaycanın belə bir zabiti var. Murad 1998-1999-cu illər arasında Türkiyədə bir sıra kursları müvəffəqiyyətlə bitirərək vətənə dönür. Gəncədə yerləşən en sayılı hərbi hissəyə təyinat alan baş leytinant bir müddət sonra illərdir arzusunda olduğu xüsusi təyinatlı qüvvələrdə xidmət etməyə başlayır. Heç vaxt ad günü eləmirdi. Deyirdi ki, mən soyqırım günü olmuşam. Haçan Qarabağ azad olar, ondan sonra mən ad günü keçirirəm. 2016-cı il 2-5 aprel tarixlərində ermənilərin təxribatına qarşı keçirilən hərbi əməliyyatlarda Talış kəndi ətrafında döyüş tapşırığını yerinə yetirərkən böyük şücaət və igidlik göstərən Murad şəhid olur. Axşam çağ xəbər gəldi. Nətər ola bilərəm mən? Anlaya bu xəbər gələnə necə olar? Həyatda ən istədiyi arzu o idi. Qarabağ torpağı azad olunsun, mən xalqım üçün, vətənim üçün, dövlətim üçün şəhid olayım. Allah onu qismət edir. Sən şəhidlər içində çatmaz zirvədəsən, qədər bura qədərmiş, axı sən nə edəsən, istəyirdin Şuşaya, Laçına dək gedəsən, mənim də arzum sənin şirin arzundur, Murad. Sən ölümdən güclüsən, sən ölümü danırsan, millətinin yolunda günəş kimi yanırsan, xəyalımda bir anlıq sən elə canlanırsan, İnana bilmirəm ki, sənin yasındır, Murad.